بئس مثل القوم الذين كذبناهم لاقيكم ثم تردون إلى وصفر الله كثيرا. Bugünleri Ali Başkomandanımızın rəhbərliyi altında ordularımızın, rəşadətli ordularımızın bugünleri göstərdiyi böyük şücaət sayəsində torpaqlarımız işğaldan azad olunub. Biz buna çox sevinirik. Bu mümkün deyil ki, hər bir qanında Azərbaycanlı qanı olan insan buna sevinməsin. Düzdür, bizim niskillərimiz var, şəhidlərimiz var. Allah Teala şəhidlərimizi rəhmət eləsin və biz bugünləri artıq müharibə başlayan gündən, vətən müharibəsi başlayan gündən, bugünkü günəcən bütün şəhidlərimizin dəfinlərində, arxa cəbhədə bütün ruhanilərimiz Cənab Şeyx Həzrətlərinin xüsusi tapşırığı əsasında səfərbər olunublar. Şəhidlərimizin dəfin mərasiminin yüksək səviyyədə təşkili, ruhanilərimizin orada daha fəal hərəkət iştirakları və o dəfin mərasimlərinin şəriət qayda qanunlarına uyğun şəkildə onların dəfninin təşkili, həm dövlətin qayğısını biz burada hiss eləmişik və şəhid ailələrinə bilavasitə bugünləri bu fürsətdən istifadə edib, mən Allahdan səbir arzulayıram və şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bugün şəhidlərimizin anım günü oldu. Əvvəla din-dövlət münasibətlərinin çox yüksək səviyyədə olmağının bu bariz nümunəsidir. Neçə illərdir aparılan dini həm dövlətimizin etdiyi bu güclü təbliğatın, bu gənclərə olunan nəsiyyətin, gənclərə olan vətənpərvərliyin nəticəsidir ki, bugün Ali Başkomandanımız İlham Əliyev cənablarının da çox gözəl səyi və nümunəsi oldu. Həqiqətən Prezidentimizə çox təşəkkürümüzü bildiririk, Ali Başkomandanımıza təşəkkürümüzü bildiririk. Şəhidlərimizin qarşısında baş əyirik. Şəhid olmayan xalq, xalq ola bilməz. Şəhid olmayan dövlət, dövlət ola bilməz. Şəhid olmayan millət, millət ola bilməz. Bugün şəhidlərimizin anım günüdür. Bir dəqiqəlik sükutla onları yad elədik və inşallah ki, ruhlarına dualar oxuduq. Onların yerləri cənnətdir, məqamları uca və alidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Taala bu müstəqilliyimizi daima əbədələsin, bayrağımızı bayraqlar arasında daima uca yerlərdə qərar versin inşallah.